Şəhidlərimizin ruhu qarşısında baş əyirik. O şəhidlərimizin xatirəsini, əziz xatirəsini yaşatmaq üçün elə Milli Elmlər Akademiyasının Mərkəzi kitabxanasında. Elmi kitabxanasında bəli, maraqlı bir sərgi təşkil olunub. Qarabağ Müharibəsi Qəhrəmanları Fondu. Hansı ki orada şəhidlərimizin şəxsi kitabxanasından kitablar götürülüb və onlar haqqında xüsusi nəşrlər də hazırlanıb. Mərkəzi Elmi Kitabxanadayıq. Bura isə Mərkəzi Elmi Kitabxananın ikinci mərtəbəsində yerləşən Qarabağ Müharibəsi Qəhrəmanları Fondudur. Fondun girişində isə belə bir monitor quraşdırılıb, hansı ki bu monitor vasitəsilə gündəlik olaraq mütəmadi şəhidlərimizin hər biri haqqında məlumatlar öz əksini tapır. Döyüşlərdə bərkiyəcək son sözünü. Birinci və ikinci Qarabağ müharibəsi iştirakçılarının qəhrəmanlıqlarının unudulmaması üçün onların göstərdiyi şücaətli, gələcək nəsillərə ötürülməsi naminə Qarabağ müharibəsi qəhrəmanları fondu yaradılmışdır. Fondumuza Qarabağın tarixini, ədəbiyyatını, folklorunu əhatə edən minə yaxın kitablar, sənədlər, informasiyalar daxil olmuşdur. Fondumuza 44 günlük vətən müharibəsindən sonra yazılan kitablar müəlliflər tərəfindən və nəşriyyatlar tərəfindən təqdim olunmuşdur. Qarabağ Azərbaycandır adlı bu güşədə isə şəhidlərimizin şəxsi kitabxanalarında onların oxuduqları kitablar, eyni zamanda onların döyüşərkən belə üzərində olan kitablar yer alır. Həmçinin bu güşədə diqqətimizi çəkən o oldu ki, müəllifi məhz şəhidimiz İlkin Məmmədzadə olan iki kitabda yer alıb. Ən çox sevdiyim burada Qarabağ gündəliyi bülteni var. Mənə nə lazımdırsa açıram, Qarabağ haqqında bütün fikirlər hamısı bu kitabda əks olunub. Bu kitablar bizim rəşadətli ordumuzun, xalqımızın keçdiyi döyüş yolunu, böyük salnaməsini əks etdirir. Bu bir vətənpərvərlik işidir, vətənpərvərlik tərbiyəsidir bugünkü gənclərimizə. Ona görə də kitabxana müdiriyyəti, ümumiyyətlə əməkdaşları çox böyük iş görüblər bu fondu yaratmaqla. Bura isə fondun Qarabağ zalıdır. Burada mütəmadi olaraq anım günləri qeyd edilir və xüsusi tədbirlər keçirilir. Eyni zamanda Qarabağ zalının digər bir hissəsində isə doğum günü olan şəhidlərimiz haqqında mütəmadi gündəlik və aylıq məlumatlar paylaşılır və onların şəkilləri sərgilənir. Üç rəngli müqəddəs bayrağımıza bürünən Azərbaycan xəritəsi, özü də bütöv Azərbaycanın xəritəsi. Xəritənin üzərində isə zəfər memarları olan şəhidlərimizin adları həkk olunub. Hər bir şeyə görə onlara təşəkkür edirəm. Bütün işçilərinə, bütün əməkdaşlarına, hər birisinə dərin təşəkkürümü bildirirəm. Onlar da hər zaman bizim yanımızdadırlar. Hər zaman hərbiçilərimizi, bizim şəhidlərimizi işıqlandırırlar. Onların xatirələrini, onların kitablarını, oxuduqları kitabları sərgiləyirlər. Onlar haqqında olan məlumatları saxlayırlar. Və bunlar hamısı illər keçəcəkdir. Hamısı bircə-bircə tarix olaraq gələcək nəsillərə ötürəcəkdirlər. Qazilərimiz, şəhidlərimiz, qəhrəmanlarımız, işğaldan azad edilən torpaqlarımız, 44 günlük vətən müharibəsi, bizim böyük zəfərimiz, qələbəmiz, bütün bunlar haqqında siz buradan, fonddan məlumatları əldə edə bilərsiniz. Buradakı kitablardan şagirdlər, tələbələr, müəllimlər, hər kəs gəlib yararlana bilər. Çinarə Vaqif, Akşin Rızayev, Tele Səhər.